Salam hörmətli izləyicilər. Görürəm ki, deputat Vahid Əhmədovla olan söhbətimiz bəzi insanların xətrinə çox pis dəyib ha. Əvvəl deputatlar bizim haqda ağzına gələni danışıb, indi də Real TV-nin rəhbəri, el arasında məşhur jurnalist Mirşahin Ağayev də ağzını açıb. Gəlin baxaq görək, Mirşahin Ağayev bizim haqda nələr deyib. Sonra isə onun ağzının payını verəcəm. Necə lazımdır? Məsələn, millət vəkili Vahid Əhmədov, axsaqqal adam, amma hamının yanında, hamının ürəyincə olmaq həvəsi onu gətirib elə vəziyyətə saldı ki, bundan sonra o yaxasının üstündə şöhrət ordeni altında, yəni ürəyinin başında bir töhmət ordeni də gəzdirəcək. Vahid Əhmədovun siyasi xarakteristikası belədir ki, o həm yananın, həm də yalanın yanında olmağı sevir. Dövlətin yanında olmaq lazım gələndə tərəddüd etmək olmaz. Bunu Vahid Əhmədova biz öyrətməli deyilik. Məsələn, Vahid Əhmədov bu şəkildə özünü bəlkə də yaraşıqlı görür. Layiq üçün. Baxmayaraq ki, bu yaşda nə layiqa, nə də layiqiyə lüzum var. Amma zənn eləyək ki, bu şəkildə özünü bəyənir. Bəs ağzından süd iyi gələn bu internet əmziklisi ilə necə? İndi özünə belə baxa bilir, gülməli görünmür. Tutaq ki, İsa Qəmbəri övladı utandırır. Axı, Vahid Əhmədov da öz prokuror oğlunu utandırır. Cənablar, xanımlar, mövqeyinizi nümayiş etdirin. Populist çağırışlarla, cəmaat deyəni deyirəm deyə, ucuz hal ardınca düşməklə ciddi iqtisadi siyasi fəaliyyət eyni deyil. Dövlətin yanında bir, qara yuruğun kontingentinə xoş olsun deyə başqa maska taxıb gəzməməlisiniz. Onda əsl sifətinizi axtarıb tapmaq o qədər də asan, bəlkə də heç mümkün olmayacaq. Axı siz vahidsiz, təksiz. Niyə eyni vaxtda hamı olmaq istəyirsiniz? Dövlətin ağzı əmzikli internet çocuqlarından daha ciddi platformaları, daha ciddi hədəf və təyinatları var axı. Gördünüz də Mirşahin Ağayev məni və Vahid Əhmədovu necə alçaldır. Bəzi dostlar deyir ki, ay mehman, mütləq Mirşahin Ağayevin cavabını ver. Mən isə onun cavabını verməyəcəm. Bilirsiniz niyə? Çünki illər əvvəl Heydər Əliyevin qardaşı Cəlal Əliyev elə həmin Mirşahin Ağayevin cavabını vermişdi. Gəlin o qızıl sözləri bir daha yadımıza salaq. Allah Cəlal Əliyevə rəhmət eləsin. Vaxtı ilə hardansa qopan bir mikrob, əxlaqsız sükunyor, gəlib düşübdür, indi bütün Azərbaycana bu qiyməti verir. İndi bunun səbəbi vardır. Bu tərbiyəsin, bu alçağın nə ixtiyarı vardır bu sözləri danışdı? Bunun özü kimdir? Dediyim kimi narkoma. Kimdir? Adını qoyub Mirşahın, əslində Mirfaşəd o. İndi gəlib elənçi bir alçaq, vaxtı ilə hansısa fahişədən qopmuş mandaloşka. Gəlib Cəlal Əliyevə görünələr deyir.